Einstein deyirdi ki, mən gələcək haqqında düşünmürəm, o həddindən çox tez gəlir. Bəs siz düşündünüzmü ki, bizə gələn gələcəyə tərəf biz özümüz gedə bilərikmi? Yəni, gələcəyə səyahət mümkündürmü? Ya da keçmişə qayıdıb etdiyimiz səhvləri düzəltmək necə? Bu suallarda və cavablarında gecəli pay varmı? Zamanda səyahət edə bilərikmi? Fantastik filmlərdə bəli, bu adi bir haldır. Amma qəribə səslənsə də, elm də bunu istisna etmir. Amma biz yalnız gələcəyə qayıda bilərik. O necə olur? Girişdən də anladığımız kimi çox maraqlı bir video sizləri gözləyir. Kəmərləri bağlayın, zamanda səyahətə başlayırıq. Videomuzun əsas hissəsini keçid etməzdən öncə bizim daimi sponsorumuz olan siz dəyərli izləyicilərə dərin təşəkkürümü bildirmək istəyirəm. Hamımız bilirik ki, elmi maarifləndirici videolar az izlənir. Amma like və şərh saylarına baxdıqda izləyənlərin əməyə verdiyi dəyəri görmək məni çox sevindirir. Abunə olmayıb izləyənlər, sizləri də gözləyirik. Nə vaxt qoşulursunuz bizim ailəmizə? 100 min abunə olmağımıza da çox az qaldı. Əgər abunə olmuşsunuzsa da like və şərh yazaraq, videolarımızı digər sosial şəbəkələrdə paylaşaraq dəstəyinizi davam etdirə bilərsiniz. Sonsuz təşəkkürümü bildirirəm. Bugün müasir fizika, əsasən də kvant fizikası, zamanda səyahəti real sayır. Keçmişə, gələcəyə getməyin mümkün olduğunu qəbul edir. Zamanda səyahət dedikdə, hipotez olaraq insanın hər hansı bir obyektin indiki zamandan keçmişə, yaxud da gələcəyə hərəkət etməsi, getməsi nəzərdə tutulur. Keçmişə və gələcəyə səyahət mümkündür. Fizikada gələcəyə səyahət elə də böyük bir problem sayılmır. Amma keçmişə səyahət biraz qəliz məsələdir. Yəni, eksperimental olaraq reallaşdırmaq sual altındadır. Lakin nisbilik nəzəriyyəsinə əsasən, hər iki hal qəbul olunan mümkün hesab edilir. Bu videomuzu daha yaxşı anlamaq üçün Zaman Nədir? Adlı videomuzu izləməyinizi məsləhət görürəm. İzləmişsinizsə əgər, o videoda sizə qaranlıq qalan məqamları bu videomuzda, burada sizə aydın olmayan nüanslara isə o videoda cavab tapa bilərsiniz. Sözü gedən videonu ya açıqlama bölməsindən, ya da ki, yuxarıdakı işarəsinə vurub baxa bilərsiniz. Gələcəyə səyahət etməyin iki əsas yolu vardır. Birincisi, işıq sürəti ilə və yaxud ona daha yaxın sürətlə hərəkət etməkdir. Hərəkətdə olan obyekt üçün zaman ləngimiş sayılır. Ümumiyyətlə, obyektin məkan zamanda sürəti nə qədər çox olarsa, həmin obyekt üçün zaman bir o qədər çox ləngimiş olacaq. Sözsüz ki, limit işıq sürəti qəbul olunur. Məsələn, əgər mən işıq sürəti ilə bizə ən yaxın olan ulduza səyahət edib gəlincə, mənim üçün 2 il keçərsə, yerdəki müşahidəçi üçün bəlkə də 1000 il keçmiş olacaq. Beləcə, mən 2 ildən sonra yerə qayıdan zaman yer kürəsinin 1000 il sonrakı gələcəyinə düşmüş oluram. Daha aydın başa düşmək üçün, əgər mən 24 yaşında işıq sürəti ilə hərəkət edib 26 yaşında yerə dönürəmsə, yerdə artıq 2022-ci il yox, 3022-ci il olacaq. Beləliklə, mən gələcəyə getmiş sayılıram. Bu arada dediyim rəqəmlər nisbi götürülüb. Dəqiq hesablamalar deyil. İkincisi isə qara dəlik yaxınlığında və yaxud kütləsi çox böyük olan obyektin içində və yaxud da ətrafında zamanın ləngiməsidir. Hansı ki, bu kimi şəraitdə qravitasiya qüvvəsi çox olur və qravitasiya qüvvəsi çox olan yerdə zaman ləngiməyə başlayır. Zaman maşını və ya xüsusi kosmik gəmi ilə səyahət edərkən, ətrafında dövr edəcəyimiz obyektin sıxlığı, kütləsi, enerjisi nə qədər çox olarsa, qravitasiya qüvvəsi də bir o qədər çox olacaq və beləcə həmin zaman maşını qəbul olunan obyekt üçün zaman ləngimiş olacaq. İzah üçün sadə bir misal çəkim. Əgər mən kosmik gəmiyə minib, qravitasiyası yer kürəsindən 1000 dəfə çox olan obyektin yanında 1 saat vaxt keçirirəmsə, bu zaman yerdəki müşahidəçi üçün 1000 saat keçmiş olacaq. Yəni, yerdəki müşahidəçi mənim yerdən 1000 dəfə ağır obyektin yanında 1000 saat vaxt keçirdiyimi hesablayacaq. Lakin mənim üçün bu 1000 saat 1 saat kimi ləngimiş olacaq. Gördüyünüz kimi, mən bu 1 saat ərzində yerdəki müşahidəçidən 999 saat cavan qalmış oluram. Beləliklə, mən yerə qayıtdıqda 999 saat gələcəyə düşmüş oluram. Bu da o nəticəyə gəlməyə imkan verir deyək ki, əslində gələcəyə səyahət filmlərdəki kimi Terminatorlar, yad planetlərlə savaşıb geri qayıdacağımız bir vəziyyət deyil. Fizikanın qəbul etdiyi gələcəyə səyahət sadəcə yerdəki zamana görə bizim zamanımızın zəif axması və aramızda yaranan zaman fərqinin nəticəsidir. Buna başqa eksperimental sübutlardan biri kimi GPS sistemini də misal göstərə bilərik. Hər gün peyçilərdəki saatlarda 38 millisaniyə yer səthindəki saatlarla korreksiya olunur. Əgər bu peyçilərdəki zamanın yerdəki zamanı qabaqlamasını bərabərləşdirməsək, onda GPS
GPS bizə lazım olan koordinatın yerini düzgün verməyəcək və hər gün toplanan bu mikrosaniyələrə görə sonrakı məsafələrdə daha çox xəta baş verəcək. Videonun bu yerində deyim ki, bu videomuzun hazırlanmasında Stephen Hawking'in Zamanın Daha Qısa Tarixi kitabından yararlanmışam. Hələ də almamısınızsa ilk iş alın oxuyun. Kitab məsləhətimizdə verdiyimizə görə videomuza davam edə bilərik. Dedik ki, işıq sürəti ilə hərəkət etsək, gələcəyə gedə bilərik. Bəs bu sürət həddini aşsaq necə? İşıq sürətini keçməkdə bir problem mövcuddur. Nisbilik nəzəriyyəsinə görə, kosmik gəmi işıq sürətinə yaxınlaşarkən o gəminin motorunun gücü də artmalıdır. Belə bir problemin yaranacağına, kosmik gəmi ilə olmasa da, elementar zərrəciklərlə apardığımız təcrübələrin göstərdiyi sübutumuz var. Fermilab və ya Avropa Nüvə Tədqiqatları Mərkəzində, CERN-də elementar zərrəciklər sürətləndiricilər vasitəsilə işıq sürətinin 99,99%-nə qədər sürətləndirilir. Ancaq verilən enerjinin miqdarından asılı olmayaraq, zərrəciklər işıq sürəti bariyerini aşa bilmirlər. Eyni vəziyyət kosmik gəmlər üçün də qüvvədədir. Nə qədər çox motor gücünə sahib olsalar da, işıq sürətindən böyük sürətə çatmayacaqlar. Zamanda geriyə səyahət ancaq işıqdan sürətli hərəkətlə mümkün ola biləcəyindən, bəlkə də həm sürətli kosmik səyahəti, həm də keçmişə qayıtmaq ehtimalını unutmalıyıq. Amma yenə də bir çıxış yolu var. Fəza zamanı bükə bilsək, A ilə B nöqtəsi arasında qısa bir yol meydana gələ bilər. Bunu etməyin yollarından biri isə A ilə B nöqtəsi arasında soxulcan dəliyi yaratmalıdır. Adından məlum olduğu kimi, soxulcan dəliyi aralarında böyük məsafə olan iki düz fəza bölgəsini bir-birinə bağlayan dar fəza zaman tuneldir. Bu vəziyyət müəyyən mənada hündür bir dağın ətəyində durmağı xatırladır. Digər tərəfə keçmək üçün normalda yüksək dağ zirvəsinə çıxmalı və aşağı düşməlisiniz. Ancaq dağı üfüqü olaraq kəsən nəhəng bir soxulcan dəliyi varsa, dağa çıxıb düşməyə ehtiyac qalmır. Günəş sistemimizin yaxınlığında Proxima Centauri-ya qədər uzanan soxulcan dəliyi olduğunu, yaxud yaradıldığını təsvir edə bilərsiniz. Normal kosmosda yer ilə Proxima Centauri arasında məsafə 38 milyon kilometr olduğu halda, soxulcan dəliyinin içindən keçən yol sadəcə bir neçə milyon kilometr olacaq. Bu kimi soxulcan dəliyinin məkanı deformasiyaya uğradaraq zaman-məkanın iki nöqtəsi arasında əlaqə yaratması çox çətin və ağlasığmaz enerji tələb edir. Əgər insanlıq yüksək inkişaf etmiş bir sivilizasiya kimi bu enerjini əldə etmiş olsa belə, soxulcan dəliyinin açılması planetlər səviyyəsində kataklizmə gətirib çıxara bilər. Məsələn, əgər nə vaxtsa insan 2 metr diametrində soxulcan dəliyi açmaq üçün məkanı deformasiyaya uğrada biləcəksə, halbuki bu mənə qeyri-real görünür, çünki 2 metrlik dəliyin açılması üçün istifadə oluna biləcək enerji günəşin bütün həyat sikli boyu buraxdığı enerjidən çox ola bilər. Bu, ümumilikdə milyon kilometrlərlə uzanan məkanın deformasiyaya uğraması deməkdir və bu dəlik nə qədər dərin olsa, mövcud deformasiyanın sahəsi də çox olacaq. Əgər biz Plutonun yanında 2 metrlik soxulcan dəliyi aça biləcək enerjiyə sahib olsaq, bizim günəş sistemində olan bütün planetlər, obyektlər deformasiyaya məruz qalar və belə olan halda mövcud xaosu daha da mürəkkəbləşdirər, daha da sürətlənməsinə səbəb olaraq. Adi bizim peykimiz sayılan ayın yer kürəsinə nə qədər təsir etdiyini, çəkilmə qabarmanın yaranmasına səbəb olmasını hamımız bilirik. İndi soxulcan dəliyinin yaradacağı vəziyyəti siz düşünün. Əgər keçmişə getmək mümkün olsaydı, müxtəlif problemlər yarana bilərdi. Məsələn, baba paradoksu. Keçmişə gedib öz babamızı nənəmizlə görüşməmişdən öncə öldürsəydik ki, bunu niyə edirik, onu da bilmirəm, nə baş verərdi? Biz hələ də var ola bilərdikmi? Bu haqda kanalımızda Baba Paradoksu adlı videomuzu izləməyinizi məsləhət görürəm. Kartlara və ya açıqlama qisminə linki yerləşdirəcəm. Sonra gəlin bir neçə cümlə ilə mövzunu toparlayaq. Gələcəyə səyahət praktik olaraq ispat olunub. Zaman nədir videomuzda haqqında danışdığım 3 atom saati ilə həyata keçirilən təcrübədə bu sübuta yetirilmişdir. Gələcəyə gedib yenidən indiki zamana qayıda bilmərik. İşıq sürəti ilə hərəkət edəndə zaman bizim üçün yavaşlayacaq. Və bizim üçün istinad yerdəki zaman olduğundan bir neçə saat bu sürətlə hərəkət edib geri qayıtdığımızda yerdə uzun illər keçmiş olacaq və normal olaraq gələcəyə getmiş yox, qayıtmış olacaq. Keçmişə səyahət isə sadəcə olaraq nəzəridir, praktiki olaraq sübut olunmayıb və düşünürəm ki, olunmayacaq da. Olsa belə, keçmişə səyahətimiz zamanı hər hansı bir səhvimiz indiki həyatımızı dəyişdirə və ya sonsuz sayda paralel kainatların yaranmasına səbəb ola bilər. Bəs paralel kainatlar nədir? Bu mövzunu da gələcək videolarımızda müzakirə edəcəyik. Ona görə də kanalımıza abunə olmağı və bildirim zınqrovunu aktiv etməyi unutmayın ki, yeni videolarımızdan anında xəbərdar olasınız. Zamanlı səyahətlə bağlı sizin fikirləriniz nədir? Şərhlər bölməsində fikirlərinizi yazmaqdan çəkinməyin. Videonu bəyənib dostlarınızla bölüşməyi unutmayın ki, maariflənmə yolunuzda sizin də payınız olsun. Bir sonrakı videoda görüşmək ümidi ilə. Sizinlə mən Arif Qərib idim.
Allaha əmanət olun. Thank you.